Değerli şagirdler ve abituriyentler, bildiğimiz kimi dünən Dövlət İmtahan Mərkəzinin abituriyent jurnalının 2 sayılı buraxılışı çıxdı ve bu jurnal bizim için, yani bu yıl qəbul imtahanına verilen şagirdler için çok önemli. Çünkü bu jurnalda xüsusilə keçen il müsabiqə nəticələri, yani keçid balları əks olunmuşdu. Daha sonra burada bəzi test tapşırıqları verilib ve onların izahları verilib, hatta tövsiyeler verilib ki, onu da biz növbəti günlerde sizinle paylaşacağız. Daha da sonra bir neçə elmi məqaleler dərc olunub. Qarabağoğlu Vətən Müharibəsi, İkinci Qarabağ Müharibəsi, bir de Azərbaycan İqtisadi Rayonları. Bunlar hakkında məqale dərc olunub. Çox güman ki, bu məqalelerden imtahanda suallar çıxacaq karşımıza. Ona göre bu jurnalı elde edip her bir tarafını xüsus bir şekilde incelemek lazımdır. Elde etmeseniz bile biz mərhələ şekilde jurnalın tamamını demek olar ki kanalımızda yerleştireceğiz sizinle. Bugün ixtisaslar üzere keçid ballarına bakacağız. Bilirsiniz ki uşaqlar her ixtisas üzere keçid balı necə formalaşır? Məsələn, biz Axırıncı qəbul 2021-ci ildə oldu. 2021-ci ildə uşaqlar ixtisas seçdilər. Hər ixtisas üzrə o ixtisasa daxil olan tələbə, ən az ballı tələbənin balı olur həmən ixtisasın keçid balı. Məsələn, siz IT sahəsini verirsiniz. IT sahəsində, məsələn, deyək ki, Aziyaya verirsiniz, yani Neft ve Sənaye Akademiyasına, oraya vermek istəyirsiniz. Ve orada bu ixtisas üzrə 50 yer ayrılır. 25'i dövlət sifarişli, 25'i isə ödənişli əsaslı yer ayrılır. Oraya yazan bütün tələbələr arasında ilk 50 nəfər girir de. En çok balı olan ilk 50 nəfər oraya girir. Bu ilk 50 nəfərin en son 50-ci tələbənin balı olur həmin ixtisasın keçid balı. Bayaq da 25 nəfər dövlət sifarişli qoyubsa, dövlət sifarişliyə daxil olan ən son 25-ci tələbənin balı olur keçid balı. Yəni ixtisaslar üzrə keçid balları bu cür formalaşır və siz bu il qəbul imtahanını kodlaşdırarkən, yəni imtahanı verdikdən sonra ixtisaslar üzrə kodlaşdırarkən həmin bu keçid ballarından istifadə edirsiniz. Yani herkes her il özünden bir il öndeki olan keçid balları esasında yazar. Lakin indi kodlaşdırma vaxtı gelende biz ona ait videolar paylaşacağız. Buradaki ballar tamamen onlar olacak diye bir şey yoktu. Ona göre kodlaşdırarken hemen buradaki verilen keçid balına bir qədər aşağı, yəni 50 bal aşağı, 50 bal yuxarı yaza biləcəksiniz ən azından. Və ayaqda 100 bal. Məsələn, fizika Bakı Dövlət Universiteti birinci qruplar üzrə burada göstərir. Bakı Dövlət Universitetində birinci qrupda fizika müəllimliyi əyan idi, təbii ki, müəllimlik. 368 bal dövlət sifarişlidir. 368 bal da eynidir. Ödənişli əsaslarla. Bu ödənişlidir, bu dövlət sifarişi. Yani, mötəzən içərisində olan ödənişsiz təhsilin haqqı şey, malıdır. Yani, bu fizika mühəndisi siz bugün məsələn toplamsız 350 bal. Siz 350 bal toplamışsınız, yani bunu yaza bilərsiniz. Çünki bu 368 düşə bilər. Yani, eğer bu ilki imtihan nəticələri zəif olarsa ve oraya yazan uşaqlar arasında yüksek ballar olmazsa hemen ixtisası. Bu ixtisası balı düşebilir. Mesela 368 ise bu arası 310'a kadar düşebilir. Veyahut da bu kalkabilir. Yani siz buna güven teçhip yazmayın. Ben 350 toplamışam, 368 yazdımsa daha doğrusu 370 toplamışam, 368 yazdımsa 100% böyle daxil olacağım bir şey yoktu. Bu 368 kalkı olabilir 380. Veyahut da 390. Yani böyle şeyler olur. Ona göre kodlaştırarken məhz bu ballara əsasən eləməyin. Bu baldan 50 bal aşağı, 50 bal yuxarı olarak yazın mütləq olarak. Ve indi en axırda 15 yer verdi bildiğine. En axırda ise
öz balınızdan ən azı bir 80 bal, 100 bal aşağı ballı bir yeri yazmalısınız ki, siz müsabiqədən kənarda qalmayasınız. İndi isə baxaq, Bakı Dövlət Universitetinin birinci qrupu üzrə ixtisasların keçid balları burada göstərilib. Ve burada birinci grup yekun aşağısı. Bakalavrlarda kollejler için nəzər tutulur. 11. sınıfı bitirdikdən sonra kolleji qəbul balları verilir. İkinci grup baxaq. Uşaqlar, biz Bakı Dövlət Universitetinə baxırıq bu arada. Bu tərəfdən. İxtisaslar üzrə ballar o qədər çox deyil. İkinci qrupun davamı uşaqlıdır. Üçüncü qrup Bakı Dövlət Universiteti. Bu grup burada yeşillaşır. Dördüncü grup Bakı Dövlət. Beşinci grup Azərbaycan Dövlət Neft və Sənaye Universiteti birinci grup. Buradan devam edelim bir numara. Birinci grup geçiyor başladı. İkinci grup başlıyor. İkinci grup da geçiyor başladı. Teknik Üniversite birinci grup. İkinci gruba bakalım. İndisi Mimarlık ve İnşaat Üniversitesi birinci grup. Birinci grup burada yekunlaşır. İnşaat Üniversitesi. Ve ikinci gruba bakalım. 2 ve 5.
Azərbaycan Dövlət Pedaqoji Universiteti birinci qrup. İkinci qrup. Üçüncü qrup. Üç ve dördüncü grup. Üçüncü grup da hiç maşır. Ve beşinci grup. Tibb Üniversitesi dördüncü grup tabii ki. İktisat Üniversitesi birinci grup. İkinci grup. Burada tamamdır. Üçüncü, dördüncü ve beşinci gruplar. Azerbaycan Dil Davası. İkinci grup. Üçüncü grup. Bakı Slavyan Üniversitesi ikinci grup. Üçüncü grup. Bakı Mühendislik. Birinci grup. Prezidentin yanında Dövlət İdarəçilik Akademiyası. Adana Üniversitesi. Musiqi Akademiyası 5. grup.
Və belə keçid ballarına olan tüm hissələri sizə paylaşdıq. Bu keçid balları bu il qəbul iştirak edir kodlama kodlaşdırma ixtisas seçimi zamanı sizə çox böyük faydası olacaq. Videonun da qeyd edirəm ki, bu ballara əsasən siz ixtisaslarınızı kodlayacaqsınız. Belə və bugün de videonu yekunlaşdırdıq. Eğer faydalı olduğunu düşünürsünüz, devam gelmek istiyorsanız kanalımıza abone olmayı ve videoyu dostlarınızla paylaşmayı unutmayın. Sağ olun ve bir dahaki görüşürüz.